Bəli. Bəli. Kola da içmir. Kola xoşlamır. Uca sağlıqlı görüm kola içmir. Kanandan kola içmir. Ancaq çöplü su içir. Mənə deyir ki ziyandır. Mamam ona öyrədib ki ziyandır. Da kola içmir. Kola içmir sən ailə. Kola içəndə kola pisdir, hə? Ya Fanta içir ya da şey içir. Vişnəli su içir. Mən içmirəm. Tərcizmə içmirəm. Yaxşıdır içməmək. Ağır olar adam içəndə. Güya çöplü su xeyirdir ki, çöplü su içməyən uşaq yoxdur. Gör bu uşağına çöplü su xeyirdir. Xanım siz deyəsən öz büzün meyvəsini dərib sıxıb istəyirsiniz uşağa. Açıq burda. Çöplü su içməyən uşaq var indi. Bebeğim, eğer anam da məndən çöplü Kola Fanta eyni zibil olsa da valla uşaq o əlində giz-giz şeylər verirsiniz, cipsilər, 30-30 küçənin ortasında. Sonra da gəlin burada uşağa bunu vermə, uşağa onu vermə məsləhətləri. Ərvizlə 2 dəqiqə cükkülləsəsiniz deyə uşağa da nə gəldi əlinə verirsiniz ki, sakit dursun. Gəlib burada mən uşaqdan şey, uşağa bunu verməzdir, uşağa onu eləməzdir deyib əsəblərimdən oynama. Taparam gəlib evdə qaşıq boş qabınsa soxub çıxartmaram oradan. Bu tövbəsi alır. Yo, cipsidir. Soklarda bir dənə mənim uşağım alır. Başqa uşaqlar almış. Yuki ilə bölmüşdür. Sonra qatırdığı yadınıza gəlir qızda. Ay, çox sağ ol. Təşəkkürlər. Ödün sizə hədiyyatdan, qurban. Çaydan içirsən, bir də çaydan verim. İşdə bir damcı qapı de. Niyə ona qurban? Bir damcı iç bak. Həm sən mən çay içirdim, indi çay içmirəm. Sən də çay içmirsən, nə gözəl. Həm sən içirdim. Yazıq, ailəmi detdomdan gətirdik, siz çor olasınız. Nədir? Ailəmi detdomdan gətirdik. Hə, detdomdan gətirdik. Amma sən üçün qoyduq uşaq ora. Effekt yoxdur uşaq qəribə göstərir, mən effekt qoymuram. Telefon anormal çəkə bilər. Yox, elə mənə bıraxmadı, bu gecə bizdə qaldı. Yandan da mənə tüklərinə baxıram ki, görür mən. Baxıram, çərək. Bu da mənə tüklərinə. Üç maniyyatlıdır o ara. Hələlik, qızlar, mən getmişəm. Hələlik, bacım. Sağ ol. Sağ ol, bye bye. Bye bye, şəkəriyim. Bye bye, çıxıram. Yaman, çay. Yandım.